Avqustun 4-ü saat 14:50-dən gecə yarısına dək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ved rayonunun Arazdəyən, Basarkeçər rayonunun Yuxarı Şorca, Əzizli Şişqaya və Qarayıman, Çəmbərək rayonunun Ardanış yaşayış məntəqələrində yerləşən mövqelərdən, Sədərək rayonunun Heydərabad, Gədəbəy rayonunun Nova İvanovka və Qalakənd, Kəlbəcər rayonunun İsti Su və Yellicə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini fasilələrlə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.